Azərbaycan ədəbiyyatının mirvarisi olan Mirvarid Dilbazi deyib ki, sən qəhqəhə, mən göz yaşı. Hardasan könlüm sirdaşı? Tufanlıdır ömrün qışı. Sən gül, sən gül, mən gülə bilmirəm. Şənlik içindəykən aləm, nədir könlümdəki bu qəm? Neyniyim ki, mən bəxti kəm, dərdimi bilə bilmirəm. Qəm əyib məğrur başımı, itirmişəm sirdaşımı. Selə dönən göz yaşımı üzümdən silə bilmirəm. Səhrada bitmiş bir güləm, fəsli quraq keçən iləm. İstəyirəm sənsiz öləm. Neyniyim? Ölə bilmirəm. İstəyirəm sənsiz öləm. Neyniyim? Ölə bilmirəm.